İnsan alveri ilə məşğul olan cinayətkarlar yalançı nigahlardan da istifadə edirlər. Bu fikirlər oktyabrın 10-unda Ailə Dünyası Ailələrə Hüquqi Yardım İctimai Birliyi tərəfindən Xaçmaz rayonunda insan alveri ilə bağlı təşkil olunan maarifləndirmə tədbirində səsləndirilib. Tədbir Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilən Məlumatlı Ol ki, insan alveri qurbanı olmayasan layihəsi çərçivəsində baş tutub. Tədbiri giriş sözü ilə açan Xaçmaz rayon icra hakimiyyətinin ictimai-siyasi şöbəsinin baş məsləhətçisi Yaqut Şxəliyeva rayonda insan alveri ilə bağlı həyata keçirilən tədbirlər haqqında məlumat verərək, bu istiqamətdə vətəndaş cəmiyyəti təşkilatları ilə aparılan əməkdaşlığı yüksək qiymətləndirib. Bu istiqamətdə müxtəlif qurumların birgə fəaliyyətinin vacib olduğunu bildirib. Ailə Dünyası Ailələrə Hüquqi Yardım İctimai Birliyinin sədri Gülayə Səfərova məlumatlı ol ki, insan alveri qurbanı olmayan layihəsi haqqında geniş məlumat verərək bildirib ki, insan alveri ilə bağlı maarifləndirmə fəaliyyəti çərçivəsində müxtəlif aksiyalar keçirilib, bukletlər, yaddaş kitabçaları hazırlanıb və eyni zamanda hüquqi yardımlar göstərilib. Təşkilat rəhbəri insan alveri haqqında geniş məlumat verərək onun potensial qurbanları və həyata keçirmə yolları haqqında məlumat verib. Gülayə Səfərova insan alverinin qurbanı olmuş şəxslərin həyat hekayələri haqqında bəzi məqamları görüş iştirakçılarına çatdırmaqla insan alveri ilə məşğul olan mütəşəkkil cinayətkar qrupların həyata keçirdiyi müxtəlif metodlar haqqında geniş informasiya verib. Bu prosesdə yalançı evliliklər, hətta rəsmi nigahlardan belə istifadə olunaraq həyat yoldaşı tərəfindən xanımının cinsi istismara cəlb olunduğu haqqında faktların da mövcud olduğu bildirilib. Ekspert qeyd edib ki, əksər hallarda insan alverinin qurbanları öz qohumları, qonşuları və rəfiqələri tərəfindən tora salınır. Çünki bu prosesdə psixoloji məqamlar əsas rol oynayır. Təşkilat rəhbəri əlavə edib ki, insan alveri dedikdə cinsi istismar ilə yanaşı məcburi əməyə cəlb edilmə də başa düşülür. Bununla da bağlı Azərbaycanda faktlar mövcuddur. Xaçmaz rayon polis şöbəsinin əməkdaşı polis leytenantı Emin Nehmətov rayonda bu istiqamətdə görülən tədbirlərdən danışıb və qeyd edib ki, insan alverinə qarşı mübarizə dövlət qurumları ilə yanaşı hər bir vətəndaşın dəstəyi həlledici və mühümdür. Daha sonra görüş iştirakçılarını maraqlandıran məsələlər ilə bağlı əlavə informasiya verilib. Bugün Xaçmaz rayonunda məlumatlı ol ki, insan alveri qurbanı olmayasan layihəsini həyata keçirdirik. Həmin layihə Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilir. Layihəmizin əsas məqsədi də odur ki, regionlarda biz risk altında çalışan insanları insan alveri ilə bağlı məlumatlandıraq ki, gələcəkdə onlar insan alveri qurbanına çevrilməsinlər. Bizim layihənin eyni zamanda bundan da əlavə biz deməli, İnsan alverinə qarşı mübarizə baş idarəsi ilə əməkdaşlıq edirik və insan alveri qurbanlarının məhkəmələrdə istintaq dövründən tutmuş ta məhkəmələrə qədər olan dövrdə onların məhkəmələrdə hüquqlarını müdafiə olunması üçün vəkillər kollegiyasının üzvü olan vəkillərlə təmin edirik. Məqsədimiz odur ki, insanlar məlumatlı olsunlar və gələcəkdə insan alverinin qurbanına çevrilməsinlər. Bizim elə bu regionu seçməkdə məqsədimiz də yəni o araşdırmaların nəticəsində biz onu seçmişik və belə bir məlumat da bizdə var idi ki, bu rayonda həm insan alverçisinə və eyni zamanda insan alveri qurbanına da rast gəlindiyi üçün biz də məcburən yəni bu rayonları götürmüşük ki, həmin rayonlarda məlumatlandırma kampaniyalarını keçirdək və insanları məlumatlandıraq. Bizim insan alverinə qarşı mübarizə baş idarəsi ilə QHT-lərin koalisiyası var. Həmin o koalisiyanın üzvüyük. Neçə illərdir ki, biz o sahədə iş aparırıq. İnsan alveri qurbanları ilə bağlı, yəni həm məlumatlandırma kampaniyası, həm insan alveri qurbanlarının məhkəmələrdə hüquqlarının müdafiə olunması, həm onlara hüquqi yardım, həm psixoloji yardımların göstərilməsində bizim təşkilat öz əlindən gələni edir.